Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, əziz tamaşaçılar. Milli Xəbər Studiyasında Zamin Zeynaldır. Bugün təhsil sahəsi ilə bağlı önəmli bir mövzunu müzakirə edəcək. Regional təhsil idarələrindən bağlı maraqlı suallarımız var və bu yöndə də hörmətli ekspertlərimizlə bunu müzakirə edəcəyik. Regional təhsil idarələrindən gözləntilər nədir və bununla bağlı mövcud suallar, yəni ictimaiyyəti maraqlandıran sualları aydınlatmağa çalışacağıq. Qonaqlarımızı sizlərə təqdim etmək istəyirəm. Təhsil Nazirliyi yanında İctimai Şuranın üzvü, eyni zamanda QİT sədri Pərvanə xan Məmmədova. Hoş gəlmişsiniz studiyamıza, sizi görməkdən məmnunluq hiss edirik. Düşünürük ki, bugün də sizinlə maraqlı bir, ictimai əhəmiyyətli bir mövzunu da eyni zamanda müzakirə edəcəyik. Digər qonağımız təhsil mütəxəssisi, uzun müddətdir ki, pedagoji sahədə fəaliyyət göstərən Elşən Qafarovdur. Elşən müəllim, sizi də xoş gördük studiyamızda. 2014-cü ildə ölkə başçısının sərəncamı ilə regional təhsil idarələrinin yaradılması məsələsi ilə bağlı sərəncam imzalanmışdır və bundan irəli gələrək də artıq regional təhsil idarələri artıq yarandı və formalaşdı. Bildiyimizə görə 12-yə yaxın regional təhsil idarəsinin müdür, rəhbər, vəzifəli şəxslər təyin edildi. Bununla bağlı istərdim ki, ilk olaraq Pərvanə xanım münasibət bildirsin. Əlbəttə, regional təhsil idarələri hansı zərurətdən yarandı və burada gözləntilər nədir? Təşəkkür edirəm. Bu məsələni müzakirə çıxartdığınız üçün mənə görə doğrudan da önəmlidir ictimaiyyətin bu təhsillə bağlı, təhsil idarələri ilə bağlı birbaşa vətəndaşların yerlərdə məlumatlı olmağı ilə bağlı. Deməli, dediyiniz kimi bu regional təhsil idarələrinin məqsədi aydındır ki, yəni bu qərar vermənin, qərar qəbul etmənin optimallaşdırılması üçün bu belə bir məqsədlə regional təhsil idarələri yaranıblar və burada hazırda deməli bildiyiniz kimi 12 idarə rəhbərləri seçilib. Onlar hazırda proses gedir, onların işçi heyətlərinin, komandanın formalaşması və belə baxanda onlar deməli bu idarələrin məqsədi əslində necə ki əvvəl təhsil şöbələri yerlərdə işləyirdi, o elə olaraq da davam edəcək. Yəni belə baxsaq, yəni bir neçə məqsədləri götürsək ki, şagirdlərin sağlam mühitin formalaşması, təhlükəsizlik, yəni onların dərslərlə bağlı, təhsil alanların deməli o dərslərlə bağlı olan nailiyyətlərlə bağlı. Yəni ki bütün bundan öncə təhsil şöbələri elədiyi funksiyanı belə də onlar yerlərində edəcəklər. Sadəcə burada məqsəd odur ki, bir neçə rayon üzrə, 2 və yaxud 3 rayon üzrə bu regional təhsil şöbələri, onlar qərar verməni yer. Məncə bu, belə baxsanız, bu bir növ desentralizasiya olmaq məqsədi ilə yaranır ki, necə əvvəl təhsil şöbələri Təhsil Nazirliyindən birbaşa tabi idi və Təhsil Nazirliyi bütün bu təhsil şöbələri ilə birbaşa işləməli idilər. İndi daha belə bir təkmilləşdirilmiş bir formada bu yerlərdə, bugünkü gündə deməli yerlərdə qərar verici orqan olaraq bəzi məsələlərdə əlbəttə ki məqsəd budur ki, daha sonra bu qurumlar daha qərar verici olsunlar. Yəni yerlərdə olan məsələləri özləri qəbul edə bilsinlər hansısa bir həddə görə. Və eyni zamanda amma vətəndaşlar üçün belə baxanda fərqli bir şey olmayacaq. Onlar necə öncədən də təhsil şöbələrinə müraciət edirdilər də, indi təhsil şöbələri deyil, onlar sektor olaraq adlandırılacaqlar və bu rayonlarda olan o sektorlar birbaşa təhsil idarələrinə tabeliyində olacaqlar. Bunun bir yaxşı da xüsusiyyəti odur ki, indi bu qurumlar indi belə bir kompleks yanaşmadır. Həm maliyyə
deməli, əvvəlki bildiyiniz o maliyyə idarələri var idi ki, onlar ayrı idi, təhsil şöbələri ayrı idi. Onlar hərəsinin ayrı elə bir ki funksiya var. İndi amma bir qurum olaraq birgə işləyəcəklər və qərarı da və İndi maliyyə idarələrdə o tərkibdə olacaq. Bəli, maliyyə idarələri bir sektor olaraq, heç onlar şöbə deyil, sektor olaraq idarənin tərkibində olacaqlar. Aydındır Pərvan xanım. Yaşar mən, bu ümumiyyətlə sosial şəbəkələrdə də bizə müraciət edən insanlarda da rast gəlir ki, bəzən düşünürlər ki, yeni bir regional idarələrin yaranılması həm də təhsil nazirliyinə aid olan qurumların, xüsusilə də təhsil nazirliyinin işinin yüngülləşdirilməsinə hesablanır. Siz necə düşünürsünüz? Məsələ belədir ki, regional təhsil idarələrinin yaranmasında bir qeyri-adili bir şey yoxdur. Ölkədə islahatlar gedir. Və bu islahatların bir qolu da dövlət orqanlarının strukturunun yeniləməsi və yaxud da ki, Pərvan xanım demişkən, optimallaşdırılmasıdır. Biz neçə illər bundan öncə bilirik ki, Mədəniyyət Nazirliyi regionallaşdı, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin bölmələri, məşğulluq, sosial təminat və Əmək Müfəttişlik Xidməti və s. bunlar regionallaşır. Məyən mərkəzi icra hikməti orqanları var ki, bunlar regionallaşırlar və regionların, bilirsiniz ki, eyni zamanda, amma son Hüseyin Vətən müharibəsində qələbədən sonra ölkənin bütün struktur bölmələri 12 coğrafi zonaya uyğunlaşdırılır ki və gözlənilir ki, yaxın gələcəkdə ölkədə inzibati dəyişikliyin, inzibati ərazi vahidlərinin dəyişikliyi ilə bağlı referenduma gedək və hal-hazırki vəziyyətdə bütün struktur bölmələr demək, məhz həmin 12 ərazi coğrafi əraziyə uyğun olaraq formalaşır. Məsələnin mahiyyəti budur, bugün regionalların yaranması budur. Regionalların yaranması təhsilə nə verəcək və təhsilin idarə edilməsində hansı problemlərin aradan qaldırılmasını getirib çıxaracaq. Bilirsiniz ki, yerli rayon icra hikmətləri haqqında, belə deyək, yerli icra hikməti haqqında əsasnama var. Həmin əsasnamanın 4-cü məndasının 9-cu bəndində demək ki, göstərilir ki, Mərkəzi İcra Hakimiyyəti orqanlarının rayon struktur bölmələrinin rəhbərləri icra hakimiyyəti tərəfindən təyin olunur, amma Mərkəzi İcra Hakimiyyəti, belə deyək, həmin nazirliyinə razılaşdırmaqla. Artıq hansı məsələlərdə deyək ki, hansı istiqamətdə regionlaşma olubsa, bunlar rayon icra hakimiyyətlərindən o səlahiyyətlər alınıb. İndiyə qədər rayon təhsil şöbələrini yenə də icra hikməti təyin edirdi, amma təhsil nazirindən razılaşdırmaqla bu da yerlərdə konkret neqativ hallara gətirib çıxarır ki, məktəblərdən, müəllimlərdən pul yığılması və s. icra hikmətinin, orqanlarının məktəblərlə bağlı bir əksəriyyətinin, hamını demək olmaz, əksəriyyətinin müəyyən neqativ və bu neqativ sonunda təhsilin üzərinə gəlirdi. Yəni, idarə etmədə bir boşluq yaranmışdır. Təhsil şöbəsinin müdürünü rayon icra hikməti başçısı təyin edir, müdür mavinini, digər işçiləri təhsil nazirliyi və məktəbin direktorunu da təhsil nazirliyi təyin edir. Və burada bir uzlaşma yox idi. Və hal-hazırda ki, dediyimiz ölkə ərazi inzibati vahidinin yeni formasına ki gedirik, regional təhsil idarələri də görürsünüz, məhz 12 regional təhsil idarəsi də həmin inzibati vahidiyə uyğun olacaq və bilirsiniz, Bakı şəhəri və bir də Naxçıvan ərazisində çıxmaq şərtinin yerdə 12 coğrafi ərazi formalaşıb. Eyni zamanda da bəlkə Elçin müəllim elə onu demişkən, o icra hakimiyyətlərdən ki, o təhsil şöbələri birbaşa indi Nazirliyin tabiəsində olacaqlar və də uşaq bağçaları da eyni zamanda. Təbii. 2010-cu ilin dekabrında ölkə prezidentinin sərəncamı ilə məktəbə qədər təhsil müəssisələri dövlət mülkiyyətində olanlar təhsil nazirinin tabiəsinin hallarına yerli icra hakimiyyəti orqanlarına verildi və 2011-ci ilin yanvarın 1-dən 2022-ci ilin yanvarın 1-dən 1-nə qədər məktəbə qədər təhsil müəssisələri doğrudur mənimə ki, demək rayon icra hakimiyyətlərinin tabiliyində oldu və bu əvvəldən yanlış qərar idi.
və bu yanlışlıq təhsilin bir pilləsinin darmadağına gətirib çıxartdı və nəticə etibarilə yerli icra hakimiyyətləri və icra başçıları... Necə bilirsiniz ki, yəni yeni yaradılmış idarə negativliyin qarşısını alacaq? Yox, məsələ negativliyə deyil, məktəbə qədər təhsildən gedir. Yerli icra başçıları köhnə safxoz, kolxoz, kooperativ formasında idarə edirlər. Baxın, məktəbə qədər təhsil müəssisəsində uşaqların payı yenilirdi, mənimsənilirdi. Bildiyim qədər bir uşağa ayda 80 manat orada pul ayrılır onların yeməyinə və yaxud da sosial təminiyyatına və s. Sonra ikinci, heç ümumiyyətlə təhsillə bağlı olmayan və yaxud da heç təhsili olmayan şəxsləri məktəbə qədər təhsil müəssisələrində işə götürdülər və təsəvvür edin, məktəbə qədər təhsil müəssisələrində çalışan 6000 təhsil verənin yarıdan çoxu təhsili olmayan və yaxud da ki, məktəbə qədər təhsili olmayan şəxslərdir və bu rəqəmlər son 10 ildə formalaşıb. Ümumiyyətlə, təhsilin fasiləsini təmin etmək üçün əvvəldən də biz təhsil mütəxəssislərdə daim də deyirdik ki, məktəbə qədər təhsil məsələləri təhsil məsələsi də təhsil nazirinin təbliğindədir. Çox sağ olsun, cənab prezident. Bu sərəncamla da o müəyyən neqativləri aradan qaldırmasına kömək etdi. Eşəm əlim, mən istəyirəm ona gələ ki, siz vurğuladınız. Yəni, əvvəl icra hakimiyyətləri təhsil idarələrinin rəhbərlərini təyin edirlər, dediniz, elədir mi? Və vurğuladınız ki, bu da müəyyən nəticədə yəni idarə rəhbərləri belə qənaətə gəlmək olurdu sizin fikrinizdə. İkili hakimiyyət var. Yəni, ortada müəyyən çətinlik yaradı və nəticədə neqativ hallara da yol açırdı bu hallar. Amma indi necə hesab edirsiniz? Doğrudan mı regional təhsil idarələrinin yaradılması bugün neqativləri aradan götürəcək? İnanmıram ki, neqativləri aradan qaldırsın. Neqativləri aradan qaldırmaq üçün cəmiyyət olaraq, vətəndaş olaraq beyinlərdə dəyişiklik olmalıdır. Amma kütləvi o neqativlər qismən azalacaq. Bu görək indi biz deməli regional təhsil idarələrinin müdirləri kifayət qədər belə deyək, şəffaf işləyəcəyinə, bəli, savadlı kadrlar və çox sevindirici haldır ki, tam böyük əksəriyyəti təhsil sahəsində uzun müddət işləyənlərdir, təcrübə toplayanlardır və təhsil adamlardır. Bir-iki faktı çıxmaq şəhətliyindən onlar da inanar yəni ki, belə məsələt olub. İndi məsələnin başqa bir tərəfi nə? Regionallar nə verəcək bizə? Bir, əvvələ baxın regionalların strukturuna. Son 10 ildə, xüsusilə də 2013-cü ildə təhsil nazirində kadr dəyişikliyi olduqdan sonra təhsil nazirində hiper mərkəzləşmə getdi. Uşağı təhsil nazirində elektron sistem götürür. Deyək ki, obrisi, filan, məlmi, direktoru, mavini, filan araşı yazmaq, filan hesabatı yazmaq və cəmi 180-190 nəfər civarında olan mühafizəçidən nazirə qədər. Bir ştat sayı olan bir nazirlik bu bir işin ötəsinə gələ bilməzdir. Ona görə təhsildə son vaxtda görürsünüz. Hətta uşaq birliyin rəhbərin deyirlər ki, məktəb direktoru bizim səlahiyyətimiz yoxdur təyin edəmək. Amma indi görün, regionallarda nə baş verəcək? Təhsil regionalın müdürü, rəisi, mavini, bir də sektor müdürü, keçmiş rayon təhsil şöbəsi müdürlərinin təhsil nazirliyi təyin edəcək. Bir, yerdə qalan bir də təhsil nazirliyi müəllimlərin işə qəbulunu, müəllim direktorların işə qəbulunu və gözlənilir ki, ölkə üzrə direktor mavinlərinin də işə qəbulunu imtihanını keçirəcək. Artıq direktorun da təyinatını, müəllimin də, deyək ki, müsahibə mərhələsinin və yaxud da direktor müavinlərindən biri yaşayır, regionallar verəcək. Yəni, təhsil nazirliyi bu hiper mərkəzləşdirilməni azaltdı və regional təhsil idarələrinə bunu verir. Əslində, çox doğru qərardır, doğru yanaşmadır və bu, düşünürəm ki, təhsil sahəsində olan narazılıqların bir qismini azaldacaq, ən azı. Regionlarda olan şəxslər müraciət edəcək insanlar biləcəklər bu məsələnin bir tərəfi. Bu qərar qəbul etmədə bir çeviklik olacaq. Bəli, qərar qəbul etmədə çeviklik və Allah eləməmiş, əgər bizim regional təhsil idarələrdə 2015-ci ildə yaradılmış ərazi maliyyə hesablama idarələrinin rəhbərləri kimi özlərinə apararlarsa, əgər mən düşünmürəm belə olacaq, çünki ərazi hesabı mərkəzdən o idarələrin rəhbərləri təhsil adamları dövdür. Amma regional təhsil idarələrində, yenə edirəm, ümid verici hal-hazırda təhsil adamlarının olmasıdır. Bir, və cəmiyyət üçün, insanlar üçün yaxşı tərəfi nədir? Dediyimiz kimi müraciət etməyə, mən düşünürəm ki, yəqin ki, regional təhsil şöbələrinin müdürlərinin, əvvələ onların nizamnamələrlə hazır deyil. Və o region təhsil müdürlərinin içərisində cəmi 2 rayon təhsil, 3 səhv eləmirəmsə təhsil şöbə müdürü var.
Mən bildiyimə görə Quba regionalın təcrübəsi var. Bəli, Xaçmazın ən azı onların bir təcrübəsi var. Bugün aparatın formalaşması. Bax, regionalın formalaşması üçün nədir? Regionalın müdürü, mavini. Orada burada 4 şöbə, 5 şöbə olacaq. Hansılar sektor deyirik də? Birincisi inzibati sektor. Bu bizim belə deyə ümumi şöbə məktubların gəlib getməsi, kadrlar, Teams və s. Yəni bu məsələlər həll olunacaq burada. İkinci sektor təhsilə keyfiyyətə nəzarət sektorudur. Orada belə deyə ümumi təhsil və məktəbə qədər təhsil inspektorlar, məsləhətçilərin olduğu oradadır. Eyni zamanda ola bilsin Teams-də keyfiyyətə nəzarət verilsin və layihələr və s. İndi bilirsiniz, bunlar ən öndə olan məsələlərdir. Layihələr, onlar veriləcək. Üçüncü sektor maliyyə və təchizatdır. Keçmiş əhəmiyyətlər birləşdiriləcək ora. Eyni zamanda həm təchizat, həm maliyyə ilə. Dördüncü sektor metod kabinetlər rayon təhsil şöbələrindən ləğv olunur. Təlimə dəstək mərkəzi adlı yaradılır. Bu da regional olacaq, yəni metodiki dəstək göstərəcək. Bu oldu 4 sektor. Bir də yerdə hər rayon üzrə indi kiçik rayonları birləşdirir. Məsələn, Xızı ilə Afşanı birləşdirilib. Deyək ki, Samuqla Gəncə birləşdiriləcək, bilmirəm tam dəqiqləri. Yəni kiçik rayonlar birləşdiriləcək daha böyük bir rayona. Yəni hökmən deyil, hər rayon bir sektor olsun. Yəni bu məsələ də var. Və hər birini burada 10 nəfərə yaxın məsləhətçi, sektor müdürü və s. Düşünürəm, regional təhsil idarələrinin yaranması həm dövlətimiz üçün, həm millətimiz üçün, ən əsası təhsilimiz üçün bir xeyirli bir vəsilə olacaq və ən əsası yəqin ki, məktəb rəhbərləri və rayon təhsil şöbə əməkdaşları da izləyəcəklər bunu. Birinci növbədə artıq bilmək lazımdır ki, keçmiş o kitab qapandı, yol verdikləri bütün negativ halları kənara qoysunlar. Öz əməlləri ilə, düzgün işləməsi ilə regional təhsil idarələrinin formalaşmasına kömək etməlidirlər. Aynen. Və düşünürəm ki, əvvəlki dönəm getdi. Kim nəsə eləmək istəyirdisə, nazirliyi bilənə qədər zaten nazirliyi fiziki cəhətdən çatdırmaq da öyle. Ölkədə 4432 məktəb var. 4432 məktəbi fiziki cəhətdən nəzarət etmək mexanizmi çox çətin məsələdir. Bu məsələnin bir tərəfi. Amma regionallarda belə olmayacaq. Fərman xanım dedi kimi orada çevik nəzarət etmək olacaq. Ona görə də istənilən məktəb direktoru, məktəb rəhbəri, rayon təhsil şöbəsi, indi onsuz da zaten onların sayı azaldı. Sektorda bir sektor müdürü qalacaq, keçmiş rayon təhsil şöbəsi, bir də 3 məsləhətçi qalacaq. Yəni bu, amma həmin sektorun binasında, keçmiş RTH binasında deyək ki, metodistlər də oturacaq, amma regional tabi olacaq. Mühasib oturacaq, regionala tabi olacaq. Bunlar var. İnsanlar keçmişdə yol verdikləri məsələləri yaddan çıxarsınlar və dediyim kimi, biraz da dövlətə təhsilə xidmət edəsin. İnşallah, inşallah biz də hesab edirik ki, regional təhsil idarəsi sizin dediyiniz bu məsələləri, əvvəlki dövrlər olan o problemləri arxada qoyacaq. Pərvanə xanım, təbii ki, yeni sektor isə məlum geniş, məzmunlu, əhatəli şəkildə cavablandırdı və mən istərdim ki, siz bu yeni sektor hansı ki, belə deyətə, əvvəlki rayon təhsil şöbə rəhbərləri indi belə bir vurğuladınız ki, sektor müdürü vəzifəsini, funksiyasını daşıyacaqlar. Bax, onlar əvvəlki təhsil şöbə müdürləri mi olacaq, yoxsa orada da bir dəyişikliklərin olunması lazımdır? Buyurun. Onu zaman vaxt göstərəcək. Əslində, o yəqin ki, belə bir şey olaraq hazırda heç kəs yerlərindən yəni belə bir yoxdur. Hal-hazırda belə bir məqsəd ki, kiminsə dəyişməsi, onlar qalacaqlar. Amma bildiyimiz kimi, yəni islahatlar gedir, proseslər gedir və bugünkü gündə biz təhsildə gedən bu innovativ yanaşmalar, yəni təhsildə bu ümumiyyətlə, həm idarə etmədə, həm şeylərdə. Yəni, bunlardakı yeni yanaşmalara məncə ehtiyac var ki, uyğunlaşsınlar və yaxud da özlərini göstərsinlər. Çünki bayaqlarım Elşən müəllim çox yaxşı dedi ki, bir o vaxt təhsil şöbələrin deməli rəhbərləri, rəisləri bunları icra hakimiyyəti tərəfindən bunlar təqdimat göndərilirdi, nazirliyə əmr verirdi. Belə idi də. Bəli. Yəni bəzən razılaşdırdı, əmri yerli icra başçısı verirdi.
Bəzən də bu insanlar bir başa təhsillə təhsil təhsil şöbə müdürü də özündə bir arxayınçılıq tapırdı ki, mən onsuz da belə deyək də təqdimatımı o nazirliklə icra başçısı razılaşıb ürəyim istədiyi kimi də hərəkət eləyə bilərəm. Buyurun Bəlvan xanım. Bəlkə də bəli yaslanırdılar ki, icra hakimiyyəti icra başçısının aparatın deyək ki, arxamdadır və s. Yəni bu dəyişikliklər Elşən müəllim dediyi kimi çox yaxşı belə ümid verici dəyişikliklərdir ki, birbaşa yönələcək təhsildə olan islahatlara, təhsildə olan o innovativ yanaşmalara gəlmək. Kim öz bu sahədə özünü yəqin görməyəcək ya, və yaxud bu yeni yanaşmalara, yeni çağırışlara bəli, cavab verməyəcəksə, yəqin ki, hansısa bir təbii yolla təmizlik prosesi gedəcək. Aydındır. Amma, aydındır Pərvan. Mən növbəti sual təbii ki, bizim belə deyək də ictimaiyyətin əksəriyyətini düşündürən bir məsələlərdən biri də təbii ki, 12 nəfərin arasında bir xanım regional təhsil idarə müdürüdür. Sizcə bu həm bir gender bərabərliyi baxımından hesab eləyək ki, bu bir balaca orada tamlığını təşkil etmir. Sizin münasibətiniz necədir? Nədən bizim nəzərə alsaq ki, elə məktəb rəhbərlərinin çoxları xanımlardır, elə təhsil ictimaiyyətinin özünün əksəriyyəti, müəllimlər, pedaqoji fəaliyyətlə məşğul olanların əksəriyyəti ilə xanımlar. Belə olduğu halda nədən Pərvanə xanım 12 regional təhsil müdürünün biri xanım olsun. Münasibətinizi bilmək istərdim. Bu üzücüydü. Mən də görəndə mənim üçün də bu yəni bir gender sahəsində işlədiyi bir adam kimi. Ümid edək ki, yeni bir yanaşmalar da olacaq. Bu problemi biz gender disbalansı görürük. Hətta məni narahat eləyən məktəbin içərisində deyək ki, bizim məktəbdə baxmayaraq lap məktəb direktoru deməli qadın olduğu halda bu ümumiyyətlə qadınların qərar verici orqanlarda təmsil olmaqla çox önəmlidir. Burada məsələ necədir? Çox üzr istəyirəm ki, görə əvvəl təhsil çox fərqli bir sahədir. Azərbaycan dünyada birinci yerdədir. Hal-hazırda, zaman mənim demişkən, qadınların təhsildə təhsil olması bu yaxşı hal deyil. Buna sevinmək lazım deyil. Biz hər birimiz, biz şərq cəmiyyətinin mühitindəyik. Bizim nənələrimiz, biblərimiz, xalarımız bugünkü özündə belə bizim deyək ki, xanımlarımız arasında çoxlu xanımlar var ki, ailə başçısını itirib, bir saçın ağ, bir saçın qara deyərlər belə oturub, namusla balalarını böyüdüb. Hətta atalı uşaqlardan da yaxşı böyüdüb. Amma yenə də baxanda deyirik ki, yarımçıq ailədir, natamam ailədir. Bizdə tərbiyənin başında kişi durur. Məktəbdə ailənin və tərbiyənin həyata keçirilir. Ailənin bir modelidir, daha böyük modelidir, tərbiyənin həyata keçirilir. Və bugünkü gündə 83% müəllimin xanım olması məktəblərimizdə tərbiyə sisteminin həyata keçirməsinə çox böyük mənasını törədir. Və o ki, qaldı regionalın rəisinin birinin xanım olması orada şərt deyil. Orada yəqin ki, təhsil nazirində kifayət qədər xanımlar var, bizim rayon təhsil şöbələri arasında da kifayət qədər xanımlar var. Və yəqin ki, bu regional rəislər seçilərkən onların daha işgüzar və daha peşəkar olması və bu vəzifə, sıradan bir vəzifə deyil, nə dərəcədə ötəsindən gələ bilməsini analiz ediblər və sonda yəni nazir qərar verib. Amma o ki, qaldı bunu bir çevirək ki, niyə qadınları verməyib? Tərbiyə sahəsində, təhsil sahəsində mümkün qədər kişiləri qabağa vermək lazımdır. Baxmayaraq ki, bizim xanım müəllimlərimiz kişilərdən 100 dəfə də qədər. Əfər Sabir deyirdi ki, savadlana savadlı övlad deməkdir. Yəni, belə olan halda, niyə qadınlarda yerməyək? Savadlı ana, baxın, yenə deyirəm, bugün... Elşən müəllim, mən iki məsələdə sizlə razı deyiləm. Bir çox şeylərin tamamilə razıya məktəbdələrdə xanımlarımızın olması, qadınlar, qadın müəllimlərin çoxluğu, əksəriyyəti olması bu heç də yaxşı bir faktor deyil. Yəni, bu balans oradadır, onunla razıyam. Amma o məsələlə razı deyiləm ki, təhsil, deməli, regional təhsil idarələri bu çox vacib, yəni ki, də qərar qəbul edən bir vəzifə olduğu üçün bu daha kişilər daha yaxşı kişi ekspertləri təhsil üzrə işləyənlər. Çox üzr istəyir, regionalda yox. O qərar analiz olunub işləyən peşəkarlığı ilə bağlı, sonra da nazir qərar. Elşən müəllim deyir ki, Pərvanə xanım, kişilər daha çox
vacibdir. Təhsilin nəzərə alsaq idarə etmədə liderlər sırasında. Təhsil idarə edicilərindir. Kişilərin olması daha məqsəd olur. Mən də onunla razı deyiləm ki, təhsilin idarə edilməsində kişilərin olması bununla razı deyiləm. Yəni biz burada kişi qadın olmasını biraz necə ki mən razı tamamilə razıyam ki müəllimlərin çoxluğu deməli qadın müəllimlərin çoxluğu bu düzgün deyil. Eyni zamanda da rəhbər vəzifəsinə gəldikdə bu stereotipdir ki kişi daha yaxşı, daha professionaldır hansısa bir rəhbər pozisiyasında. Yəni burada mənə görə heç olmasa bir hansısa balansı qorunmalı idi. Niyə görə bu belədir? Mən müəllimlərlə münasibətdə demək istədim. Rəhbərlikdə bəli, bizim xanım rəhbərlərimiz, ən qədər xanım rəhbərlərimiz var, kişilərdən də 100 dəfə yaxşı idarə edir və daha yaxşı. Bilirsiniz, müəllimlərin çox olması, qadın müəllimlərin çox olması da biz hiss edirik və görürük bunu ki, o gender stereotiplərin cəmiyyətdə olması davam edir illərlə. Biz onu ənənəni, biz onu qıra bilmirik. Həmən o müəllimlərdir ki, sinifə girəndə qıza potensial gələcəkdə ana, nə bilim, gələcək müəllimə, gələcək və yaxud yəni bu deyək ki daha soft peşələr üzrə ki qızları görürlər, oğlanları da başqa. Bu stereotipləri biz qırmalıyıq və kişi müəllimlərin bugünkü gündə məktəblərdə olması çox önəmlidir. Bu hər bir sahədə. O dünən bir tədbirdə biz iştirak eləyirdik. Orada daha çox belə ədəbiyyatla bağlı olan nə bilim video roliklər və s. uşaqlar konkurslar keçirilmişdi və uşaqlar və biz baxırsız qalib olanlar hamısı qızlar idi. Oğlanlar yox idi orada. Yəni o hamısını onu gətirib onu çıxarır. Amma ki baxsaq o konkurslar bu IT sahəsi ilə olsaydı bu görəcəydi ki hamısı daha çox oğlanlar olacaq. Yəni bilirsiniz bu çox bölgülər var. Biz o sərhədləri qırmalıyıq, o stereotipləri biz qırmalıyıq ki, əgər yaxşı mahnı oxumaqdırsa, nə bilim, rəqs eləməkdirsə və yaxud şeir deməkdirsə, bunu həm oğlan eləyə bilər, həm qız eləyə bilər, eyni dərəcədə də IT sahəsində, hansısa proqramlaşdırma sahəsində qızlarımızın iştirakı da önəmlidir. Yəni, bu hələ oradan gəlir. Gəldik ki, qayıtdıq bayaqki məsələyə, belə alınıb, amma mənə görə daha çox qadın orada ola bilərdi. Yaxşı olardı ki, olsun. Təhsil şöbə müdirləri arasında, sektor müdirləri arasında kifayət qədər çox xanım müəllimlərimiz var. Yəni, mənim tanıdığım biri ona yaxındır. Rayon təhsil şöbə müdirləri. Bəli. Var, aralarında var. Yəni, regional, orada sektor müdirləri var. Təlimatçılar var, bunlar da narahat olmuyor. Aydındır. Orada məktəb kimi xanımların sayı çox olacaq. Təbii ki, hər iki ekspertimizə ünvanlamaq istəyirəm sualı. Ümumiyyətlə, bu müəllimləri çox düşündürür ki, MİQ imtihanında yeni qaydalarda hər hansı bir dəyişikliklər olacaqmı? Yəni, regional, təbii ki, vurğulandı ki, regional idarələrin artıq səlahiyyətləri artırılır. Müsahibələr yəni, regional idarəsi tərəfindən həyətə keçiriləcək. Yəni, bir növ onların işi rahat olacaq. Artıq paytaxta gəlməyə ehtiyac olmayacaq, oradakı. Orada olmalı. Hər regional, ümumiyyətlə bütün müsahibələr regional təhsil idarəsində olması gözlənilir. Bu, bilirsiniz, dediyim proqnozdur. Bilirsiniz, bu regional təhsil idarəsinin hələ nə strukturu, yəni struktur bəlli olub, amma kadrlar. Bir də heç bəzilərində mavin də təyin olmayıb. Müdür və mavin təyin olunub, müdürlər hamı təyin olunub. Burada sadaladım, burada sektorlar var, hər birisində 10 nəfər məsləhətçi var və s. Bu hər bir regionalın bir 55-58, demək 55-60 sayıda ştatın işçisi var, müdürdən tutmuş digərlərinə qədər. Bunlar hələ təyin olunmayıb. Və regional təhsil idarəsinin əsasnaməsi də təsdiq olunmayıb ki, biz bilək nələr olacaq. Bütün anlardan müəllimlərə faydalı olacaq. İstənilən halda Təhsil Nazirliyi ki, dedik son 10 ildə belə o hipermərkəzləşmə hər şey yığılmışdı, onların böyük bir hissəsi, ən çox da kadrlarına bağlıdır, regionallara verildi və düşünürəm ki, bu sahədə ən azı müraciət edib bilirsiniz, insanlar 146-ya düşə bilmir, bu müraciət edir, təhsillə bağlı istənilən şikayət aylarla qalır orada, araşdırır. Yəni, regional çevirliyi artır. Təbii. İdarə etmədə çevirliyi artır. Fiziki cəhətdən bu təhsil nazirliyi əməkdaşlar. Aydın deyəşəm mənim.
Təşəkkür edirəm. Pərvanə xanıma sual vermək istəyirəm. Bilirəm ki, Pərvanə xanım uzun illərdir vətəndaş cəmiyyəti fəaliyyəti ilə məşğuldur. Regional təhsil idarələrinə, Elşən müəllim düzdür, vurğuladı ki, Azərbaycan təhsil ictimaiyyəti regional təhsil idarələrinə dəstək olmalıdır. Belə bir fikir vurğuladı. Vətəndaş cəmiyyətinin bu prosesdə, yəni ictimai nəzarət baxımından, ictimai nəzarətin təmin edilməsi baxımından necə hesab edirsiniz? Vətəndaş cəmiyyəti nə kimi rol oynayacaq? Nə kimi dəstək ola bilər bu prosesdə regional təhsil idarələrinin şəffaf fəaliyyəti istiqamətində? Bəli, yəni mənə görə bu struktur ki, tam bəlli olandan sonra və görüləcək o səlahiyyətlər, yeni səlahiyyətlər ki, hansılar ki, daha veriləcək onlar. Mənə gəlir ki, bu 12 nəfər rəhbər verilən və əslində Təhsil Naziri özü dəfələrlə biz görüşlərdə də deyilib ki, vətəndaş cəmiyyətinin təhsil prosesinə yəni ki, keçirilməsi çox önəmlidir. Vətəndaş cəmiyyəti cəmiyyətlərin təşkilatlarının bu prosesdə iştirakı, yəni ki, əməkdaşlıq önəmlidir. Yəni bunu nazir cənab Nadirov dəfələrlə vurğulayıb və mənə görə bölgələrdə olan həmin o təşkilatlar onlar bir çox şeylər eləyə bilərlər. Bugünlərin biz bilirsiniz icma əsaslı məktəbdən danışırıq ki, məktəbin konsepsiyasını dəyişsək, yəni ki, ola bilsin ki, o məktəb valideyn uşaq assosiasiyaları mı, indiki həm də eyni zamanda biz o sahədə bir çox işlər gedir, modeli çalışırıq, deməli, formalaşdıraq. Bir neçə tədqiqat aparılır hal-hazırda. Bu may ayın sonu gələn ayın əvvəlinə ictimaiyyətə çıxarılacaq və müzakirə eləyəcək ki, bu məsələləri. Bu prosesdə də ola bilər onların bölgələrdə və birbaşa hamısı, bilirsiniz, bir çox təşkilatların daha çox işlədiyi yer Bakıdır, Bakı məktəbləridir. Amma eyni zamanda da bölgələrdə də təşkilatlar var, amma bundan öncə bəlkə bu icra hakimiyyətinin nəzdində olduğu üçün təhsil şöbələri və s. onlar çox da hələ əməkdaşlıq eləyə bilməz. Yəni təhsil idarələri adətən icra hakimiyyətindən məsləhətləşmədən hər hansı bir vətəndaş cəmiyyətinin sütunu ilə qeyri-hökumət təşkilatından əməkdaşlıq etməyə çəkindirlər. Hətta belə məqamlar vardı. Üzr istəyirəm, son 10 ildə vətəndaş cəmiyyəti nümayəndələrinin və deyək ki, ayrı-ayrı təşkilatların, maraqlı təşkilatların təhsil müəssisələrinə buraxılmaması ilə bağlı ardıcıl olaraq ancaq Təhsil Nazirliyi bu qərarı verir və məktəblərin hər birinə göstəriş verir ki, deyək ki, vətəndaş cəmiyyəti nümayəndələri gəlməsin, yalnız lazım olan hansılar ki, siyahilər var, onlar gedə bilərlər və lazım olan şəxslər gedə bilərlər. Bu real faktdır. Bəyəq ondan danışırdıq ki, Təhsil Nazirliyinin böyük yükü var idi də. Yəni bu eyni zamanda da baxmayaraq ki, məsələləri belə hesab edirsiniz ki, regional təhsil idarələrindən danışacaq. QİT-lərdə, ictimai birliklər. Baxmayaraq ki, bunun özünün bu qədər şöbələri var, məktəbləri var, 4000-ə qədər bunu idarə eləsin, yoxsa elə bir eyni zamanda da bu əməkdaşlığı qeyri-hökumət təşkilatlarına. Amma indi bu yükü ki, azaldı regional təhsil şöbələri ki, yəni artıq onlara biz dedik ki, bəzi qərar yəni ki, onların səlahiyyətləri olacaq ki, qərarı özləri versinlər və hansı növ əməkdaşlığı, hansı işlərə onlar veriləcəklər. Məncə bu da bir məsələlərin biri ola bilər və yaxşı pozitiv, deyək ki, belə əməkdaşlıqlar yerlərdə çox ola bilər. İnşallah, inşallah. Mən təşəkkür edirəm hər birinizə. Ayrı-ayrılıqda bugün studiyamıza gəldiniz və geniş şəkildə suallarımızı cavablandırdınız. Bəli, dəyərli izləyicilər, əziz tamaşaçılar, beləcə bir aktual mövzuna yekununa yetişdik. Əlbəttə, bugün biz təhsil sahəsi ilə bağlı bir mövzunu müzakirə edək, regional təhsil idarələrinin yaranması ilə bağlı suallarımızı hörmətli ekspertlərimiz aydınlatdılar. Bir daha vurğulamaq istəyirəm bugünkü studiyamızın qonaqları, Təhsil Nazirliyi yanında İctimai Şuranın üzvü, QİT sədri Pərvanə Məmmədova, eyni zamanda təhsil mütəxəssisi Elşən Qafarov idi.